بر نوری جمال məkmək və sevməmək məsələsi doğru istiqamətdə nərsə insanlar tərəfindən. Müqabilində olan hər bir kəs hər bir kəs hidayətinə sədaqət olur. Amma doğru ölçülü sevgi və ölçülü köpsə artası anası, qarın anasıdır. Hər bir insanın iki mömün qardaşları onu sefsi. Hətta bu təbəddən yuxarıya qalxdıqca bu insana daha çox gəlir. Məsələn, bir insan bir Allahın üliyazını seversə, yəni birca hiss edərsə bir Allah üliyazını seversə, bu onun hidayətində görərsən ki, bir iz buraxar, bir təsir qoyur. Məsələn, sən gözəl bir qolbaxtolsan. Allah və riyazə, pipəy halin, adifin, sənə məhəbbəti var. Kürəzə bacardığın qədər nə edərsən, öz islahatına çalışarsan. <laughs> Əksinə də gözəl bir, yəni birisə ki, bu gündə böyük bir şəxsins, sənin hansız arəndən qoşa gəlir? sevətdən xoşlanır, sevin, görəs o əməli ilə başlayar edib və ya təhrik edə və ki, edə bilər sevə məhəbbəti. Bizim az peyğəmbərlərimiz insanların hidayətində ən çox bundan istifadə edirdi. Sevici və şəfqəti ilə insanları dinə, islama rəqəbləndirirdi. Dinə islama rəqəbləndirirdi sevgisi və şəfqəti ilə. Və bəzilərinə də buğz eləməklə, yana sevgisini göstərməməklə, sevmədiknini bildirməklə bir çoxlarının da pis işlərdən onları nə edirdi? İslah edirdi. Qurani-Kərimdə peyğəmbərləri məbəs eliyən Allahın özü sevdiklərini bildirir. Sevmədi ki, sevmədiyi əməlləri o əməl sahiblərini tanatdırır. Ki mən bu əməl sahiblərini sevmirəm. İnnalloh la yuqubbul. Allah sevmir. Və yaxud bunu innallaha yuhibbul. Allah sevir. Bir neçə cümə nəsib olsa biz Allahın sevmədiyi işləri və yaxud o əməlləri, o əməl sahiblərini inşallah bu mənbərdən səsləndirəcəyik inşallah. Qəssəs surəsi 76-cı ayədə Allah buyurur: "İnnalllaha la yuhibbul farihin." Allah fərəhlənənləri, öyünənləri sevmir. Bu ayə kimin haqqında gəlir? Ayənin əvvəlində buyurulur: Auzu billahi minə şeytanir-racim. Bismillahirrahmanirrahim. İn qārūna kāna min qawmi Mūsā fa bagha. Qarun adlı bir şəxs. Mūsanın qovmundan idi, Mūsanın cemaətindən idi və hələ Mūsanın cavab cemaatına da zulmədirdi. Tabbag alayhim onlara zulmədirdi. Bu təvrimdə Allah Tebaraka ve Teala buyurur: "Va ateynahu minel kunuzi ma inna mafatihahu latanu latanu bil usbati ulul quvveti" Buyurulur biz ona elə xəzinələr vermişdik ki, o qarına, xəzinələr vermişdik ki. Onların açarını bir dəstə adam, bir dəstə adam buyurulur 10-dan 40-a qədər bir dəstə ulul-quvvət, çox güclü olan insanlar, hələ belə insanlar yox, qüvvətli, güclü olan insanlar onun xəzinələrni 40-a yaxın insan. Onun xəzinələrini çox çetindiliklə daşıyırdılar, çox çetindiliklə daşıırdılar. Hətta Kəlmə belə bunu e, bunun üzərində durur ki, o bir ağır şeyzan daşıyan zaman necə sağa-sola gedər ağırlıqdan. Deyir, onlar sağa-sola gedərək çetindiliklə o qüvvətli insanlar onun xəzinələrini daşıyırdılar. qavrun bu dövlətin müqabilində fərəhlənirdi, öynürdü, qururlanırdı. İz qala lahu qavmuhu. Onun cemaati ona deyirdi: "La tefrah. Çox öyinmə. İnnalllaha la yuhibbul farihin. Allah öynənləri sevməz." Bəs bu ayədən görürük ki Allahın insana bəxş etdiyi mal ilə öyünən kəsləri kimliyindən aslı olmayaraq istəyir Musa'nın qobundan olsun, istəyir Muhamməd'in ümmətindən olsun, istəyir İsa'nın dinindən olsun, istəyir ağdərəli olsun ya qara dərili olsun, fərq eləmaz. Qur'an bütün bəşər üçün gəldiyi gəldiyinə görə Qur'an buyurur ki: "İnnalllaha la yuhibbul farihin". Allah öyünənləri, mali ilə malik olduğu şeylərlə öyünən kəsləri, fərəhlənən kəsləri Allah sevmir. Allah bu cünnə şəxslərə ayənin davamında neçə nəsihət eləyir ki o nəsihətləri inşallah sizlərə istəyirəm söyləyəm buyurur Allahu tabaarak və taala wabtaqfi ma ataqa allah ud darul axira Allahın sənə verdiyi ilə axirət yurduna canatğan O insana ki Allah var verib, o insana ki Allah dövlət verib, mal verib. Allah birinci buyurdu ki, fərhəhlənmə. Öyünmə. İkincisi buyurdu ki, bunu sənə ki vermişəm, sən bunu vasitə elə, bunun vasitəsi ilə axirət yurduna can atkınla daxil ol axirə, yəni axirət evə, axirət evinə can atkınla. Bəzi insanlar Tarixdə olublar, əqidə sahibləri olublar ki, malı, valı, varı, pulu pisdəyiblər. Deyiblər bu yaxşı bir şey deyil. Və onların bir qismi mal nə, var nə, pulnu tərk ediblər. Və o şəxslərə tərkü dünyacılar deyiblər, dünyanı tərk edənlər. Allah bu cündə şəxsləri bəyənmir və bizim Hər gün oxuduğumuz o Fatiha surəsində onları zalil adlandırır. Yəni azanlar, azıblar olar. Ola doğru yolda değillər. Bu varı, dövləti, pulu Allah insan üçün xərqidir və insana verib ində pul olur insanda insan fərəhlənir. İnsan bunu tərk eləyir bu pulu qazanmır. Allah deyir ki, sən zalimsən, yol vaçansan. Bəs insan nə etsin? Allah nə buyurur? buydur sənə əta etdiyimin vasitəsilə axirət yurduna can atılan. Yəni bunun anlamı budur ki, insan edə bilər ki, o varla, o dövlətlə, o pulla axirəti olsun. Çox maraqlıdır bu. Axirət olsun. Dünya ilə də axirət almaq olar. Allah buyurdu belə olar. Əvvəlki cümlələrdə bu haqda danışmışıq. Dünya axirətin zəmin yerisidir. İnsan dünya ilə axirəti qazana bilər, ala bilər. İnsə bəzən də dünya həmən insonu hələcəcəcək. Hansı dövrdə hələcəcək? Hansı dövrdə onun gözünü açacaq? İnsan o zamandakı dünyanı hədəf bilib, dünyanı məqsəd bilib, o dünyanın gözünü kör edər. O zamandakı insan dünyanı vasitə bilib. İnsan o varəy dövləti pulu vasitə bilib, o zaman da o dünya onun gözünü açar. Peyğəmbər hədislərində, imam xəbarlarında yüzlərlə bu haqqda hədislər var. Mən deyərdim, onların önündə gələn bir hədis var, onu xəbər var, onu Hazreti Əmirul-Mümin Ali ibn Əbi Talib əleyhissalam buyurur. Və hədis bu cündədir. Bismillahir-rahmanir-rahim. Mən absara biha basaratu və men absara ilayha a'matu. Hər kəs dünyanı ağa görür. Hər kəs dünyanı, o pulu, o dövləti hədəf bilsə gözü kör olar. Hər kəs dünyanı vasitə bilsə bəs ora tə açılar. Sözə bax ha absarətü asprətü nə ola gözü açılar Bu bir həqiqətdir ki Allah Qurani Kərimdə başqa bir yerlərdə də buyrulub ki insan dövlət ilə, insan mal ilə, pul ilə axirət ala bilər Məsələn Tövbe surəsinin 111-ci ayəsində Allah təbarak və təala buyurur: "İnnalllaha iştəra minel mu'minina anfusuhum və amwalahum bi'anna lahumul cənnə." Deyil, həqiqətən Allah möminlə ticarət eləyər, al-ver eləyər. Mömindən malını alır əvəzində ona cənnət verir, malını alır və əvəzində cənnət verir. Əziz qardaşlarım, mən bir daha nəkre istəyirəm burada toxunam. Pulun imtahanı, imtahanı bilirsiz nədir? Pulun imtahanı. Hər şeyin imtahanı var da, malın imtahanı, pulun imtahanı bilirsiz nədir? Pulun imtahanı odur ki, Allah buyurur ki, mənim sənə əta etdiyim, mənim özümə sak əvəzində cənnət al. Mənim özümə saat verdiyimi, mənim özümə saat əvəzində cənnət al. Niyə? Görüm cənnət sənin yanında dəyərlidir ya yox? Etdiyin ibadət o mala görə idi, yoxsa cənnətə görə idi? Görüm sənə əta etdiyim malı, pulu özünün qazandığını bilirsən, yoxsa mənim verdiyimi bilirsən? Allah buyurur: Mənim sənə verdiklərimdə ye, iç, geyin, gez ilərində. Ta ilin başı gəlib yetişəndə əlində qalan yedinin işin, gezin, əlində qalandan beşdə birini qaytar mənə, ver mənə. Sat mənə evi, cənnət əvəzində sat mənə, buyurur. İndi ilin başı gəlib yetişib insanın əlində 1000 manat pul var. İndi bunun 1/5-i 200 manatı. Bunu verim. Axı bununla qazanmışam. Bunu mən qazanmışam. Bəli, zahirdə görsənəm budur sən qazanmısan. Amma həqiqət alamına getdiyimiz zaman, axirət alamına getdiyimiz zaman Allah sənə isbat edəcək ki, sən qazanmamısan, mən vermişəm sənə. İndi görsənəm budur sən qazanmısan. Amma həqiqət alamında Allah insana göstərəcək ki, xeyr mən vermişdim onu sənə. Sən qazanmısan. İndi verdiyimdən deyirəm mənə qaytar. Bilim ki, o verdiyimi mənim verdiyim biləsən, yoxsa ki özünün qazandığını bilirsən. İkinci göstərək ki, Allahım budur. Valəd tənsa bin nasibika min ad-dunya dunyadakı nəsibini unutma qavrun üçün deyir ha bunu qavrun kimlər üçün deyir ha bunu dövlətə olanlar üçün pulu olanlar üçün deyir bu sözü vala tənsa nasibeka min ad-dunya dünyada olan nəsibini unutma çox maraqlı sözdür bu əzizim Hər bir insanın bir nəsibi var. Hər bir insanın bir qisməti var. 100 otağın olsa, nəsibin bir otaqda yatmaqdır, 99-unun hesabını verəcəksən. 100 kaşın olsa, nəsibin o bir kaş, bir kaşlımı cəyməydi 99-unun hesabını verəcəksən. 100 maşının olsa, sənin qismətin o bir maşını sürmək idi, o 99-nun hesabını verəcəksən. Allah burada buyurur ki, "Qola'tan sə nəsibekəminə dünya." Dünyada olan nəsibini, qismətini unutma. Qismətin nədirsə, o qədər sənə gəlib yetəcək. Ondan arxadan, ondan əzizətəmən Əmirul Əl Mömin Əli ibn Əbi Təlibə (ə.s.) bərun ki, insan nəsibi qədər, ehtiyacı qədər istifadə edir. Ondan üstə olanlar, yəni ondan artıqı olanların ancaq xəzinədarıdır, kəçi ni çəkir. Hətta bəzən insanlar evladları üçün isteyirlər bunu toplasınlar, qorusunlar evladının da dünyadan bir nəsibi var. Əgər evladının dünyadan sənin malından nəsibi yoxdusa, qisməti yoxdusa, ondan bir çöp ona yedib yetişə bilməz. Bir çöp yetişə bilməz. Allah rəhmet eləsin Zeynəlabidinə. Hacı Zeynəlabidinə ha? Yəni Keçən əsrin dövlətli varlıları, pulluları, milyonerləri çərçivəsində öndə tanınan insanlardan idi də. Evladlarının onun malından nəsibi yox idi. Evladları dilənci kimi yaşadı. Dilənci kimi öldü. Nədir? Evladlarının o maldan, o mülkdən nəsibləri yox idi. sözü buyurur bu ehsin kema ehsanallahu ileyk ne yozal sözdür o ehsin kema ehsanallahu ileyik ehsan elə yaxşılıq elə necə ki Allah sənə yaxşılıq eliyib ehsan elə necə ki Allah sənə əhsan edib Allahın sənə əhsan etdiyindən və yaxud sən də nə et əhsan eləcən. Quranda buyurulur ki: "Ma rəzəqna hum yunfiqun". Hər nədən ki sənə verilib, ondan Allah yolunda, Allah bəndələrinə nəfəqə elə. İnsanın malik olduğu hər bir şey Allahın ruscudur. Bu mal da ola bilər, qeyri bir şey də ola bilər. Hər insan da alimdir. Alim, böyük alimdir. Təsəvvür elə sənin tanıdığın böyük elmə sahib bir insandır. Nə dəstəyir. Nə quftbəliyir. Nə kitab yazır. Nə bir sual soruşanda bir ətraflı cavab verir. Bu aləmin elminin kima faydəsi var? və Allah bu elmi sənə niyə vermişdi? Gələ topla kitabları çiyininə. Kürəyində kitab gəzdirinə. Həmçinin də mal haqqında belə buyrulur. Mal haqqında belə buyurur: "Allahın sənə əhsan etdiklərindən sən də əhsan et." Nur surəsinin 22-ci ayəsində bir maraqlı bir mövzui Allah toxunur. Burur Allahın sizə bəxş etdiklərindən siz də bağışlayın. Kimlərə? Qohumlara, fəqirlərə, hiclət edənlərə və s. Allahın sizə bağışladıqlarından siz də bağışlayın. Hətta Allah orada əhsan bağışlama kimi göstərir. Dedi necə ki, siz bağışlanmaq istəyirsiniz? Allahdan bağışlanmaq istəyirsiniz? Siz də bağışlayan olun. Çox gözəl bir e, məsələdir. Bağışlanmaq istəmirsiniz? Sən də bağışla. Bəzən biz dururuq, deyirik Allahdan dua edirik. Ay Allah, falan ver, falan ver, falan ver, falan ver. Biz Allah'a baxıb deyirik də, de, özümüzə baxıb demirik ki. Əgər özümüzə baxıb demək olsa, utanarık Allahdan bir şey istəməyə. Bəzən elə bir şey istəyirik ki, elə o qədər də ehtiyacım yoxdur ona. Sağlamlığı, xəstə deyiləm amma Allahdan sağlamlıq istəyirəm. Ehtiyacım yoxdur ona. Acımdan ölmürəm, Allahdan ruzi istəyirəm. Cəri ağcından ölüm Allahdan ruz istəyir. Necə ki sən bunu Allahdan istəyirsən, birisi gəlib səndən bir şey istənilən zaman, istəyən zaman. O gündə hesab kitabə salma özü. Salmaz. Bəzi insanlar salır. Ay bu yox, bunun bu yox, bu o da ehtiyaclıdır. Yo hələ hüsunda dura bilər, yıxılmıb elə. Biz gördük ki, ehtiyaclı elə bilirik o adamdır ki, yıxılmalıdır küçədə acından gəbərməli. Sogeyəb ona bir su verməli ya yemək. Yox, ehtiyac əhli ehtiyacdır. Necə ki, sən özün öz ehtiyacını bilirsən, bilirsən də ehtiyacın var. Sənin bu günlər qaz vurmağa ehtiyacın var. Qışın günüdür. Qiymətlər qalxıb. 10 manat verəsən, nə bilim 300 manat yazdılar, yanə yəni, nə qədə yazdılar. Ayə 300 manat maaş alan nə etməlidir? İndi səninə gəlib deyəndə ki, Qazım mənə 8 manat mənə. Heç vaxt utanadı be Qazım, yox dedi. 10 manat. Nə oğlum bu ayında qabsu kostyumi. Sən də kostyumun yaxşı da Allahdan istəyirsən. Sən də səhər yeməyi yeməsən, amma Allahdan gəlirsən burada istəyirsən. İnsan fakirləri ona görə eləyəcək ki, onları ehtiyacdan çıxarsın. Amma millətin bir qism insanları var. Müəllimlər var, millətin müəllimləri var, millətin xidmət edənləri var, millətin seyyidləri var və digər bu cündə şəxsləri var. Allah o fəqirə ediləcək ki, olaraq fəqrlikdən, ehtiyacdan çıxarasan, o cündə şəxslərə ehsan edəcək ki, onları fəqrliyə salmayasan. Bu gün deyirlər məsələn, zəkat, sədaqə almaq seyyidə nədir? Haramdır sən ona xumsu da vermirsən. Ditsən bu da haramdır. Ə nə yensin bu Seyid? Yəni ona verməlisən ki, o dilənçi alına fəqir halına gəlib düşməsin. Və sonradan Allah budur. Wala tabqil fesad fil ard. Yer üzərində fəsad törətməyin adətən fəsadın əsas səbəbləri, səbəpcarları, səbəbi dövlətdir, səbəpcarlara da artıq pul olan ehtiyacından yuxarı pul olandır. Yəni yer üzündəki fəsadlar, günahlar baş verir. Onların ən çox faizi artıq pulu olan insanlardır. O günahla və səbəb yaradırlar. Düzdür, fəqird də bir günah edir, fəsada deyr, amma nə də ehtiyacından edir ən çoxu. Amma ən çox fəsad yaradan yer üzərində onlar həmən malları ilə fərəhlənənlər idilər və Allah ikinci sevmədiyi şəxsin sifətini açıqlayır. İnnalllaha la yuhibbul mufsidin. Allah yer üzərində fəsad eləyənləri hemaz Sözü tamamlamamışdan bir maraqlı bir məsələ var hələ ayələrin bu surədə onu istəyirəm toxunam və sözümü saxlayıram. Dirdcəmahad özü tərcümədə gedib oxuya bilərsiz. Qəssas surəsi 76-cı ayədən sonrakılar. Dirdcəmahad o Qarunun o dövlətini, o malını görəndə Bilirsən nə deyirdilər? Kaş biz onun yerində olaydıq. Kaş biz onun yerində olurdu. Amma qavrunun ağqibətindən xabersiz idilər. Qavrunun ağqibətindən xabersiz idilər. O mal onun başına nə oynatacaqdı ondan xabersiz idilər. Axirət sorğusu olundan xabersiz idilər dilə kaş biz onun yerində olaydıq. Elə ikiy ki o zamanda Allah qavrunu malı ilə dövləti ilə bir yerdə yerə qərqələdi. İndi bilirsən nədir? Yaxşı ki onun yerində deyildi. Assalamualeykum və rahmetullah və bərəkətu. Auzu billahi min şeytanir racim. Bismillahirrahmanirrahim. قل هو الله احد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا احد كذلك الله رب <applause>